Hayatınız xeyir olsun. Sabıncı rayon Zabrat Maçtağı yolunda Kanal Markete ve Avtoservis'e yakın mesafede yeni bir həyat evi satışa çıxıb. Zəhmət olmasa videoya sonra dək baxın. Ev hakkında bütün məlumatlar video daxilində qeyd olun. Kanalımıza abunə olmağı ve videomu beğenmeyi unutmayın. Ev 2 sot torpaq sahəsindən inşa olunub. 4 otaqdan ibarətdir. 7 daş köklü ve koşa daşdı. Sənət torpağın çıxarışıdır. Ətraf tam yaşayışdır. Yolu asfaltdır. Mərkəzi yoldan 100 metr məsafədə yerləşir. Həyətə 2-3 maşın rahatlıqla daxil olur. Sağ tərəfdən zirzəmisində keçid var. Sol tərəfdən evin arxasına keçid mümkündür. Həyətə girişdə sağ ve sol tərəfdə ağız ve güləşmək üçün yerdə saxlanılıb. Qazı suyu ışığı daimidir. Daxil olaq evə. Daxil olduq evə. Bu evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüğü 3 sondu. Sol tərəfdə mətbəx, pəncərə səhətə baxır. Sol tərəfdə qonaq otağı, pəncərə səhətə baxır. Ölçüsü 5'in 6'ya. Dəhlizdən sağda bir yataq otağı. İkinci otaq ve üçüncü yataq otağı. Dəhlizin sonunda isə hamam ve sanitar qoşu ikisi birlikdə aksesuarlar quraşdırılıb hazırdır. Mən elanı təkrarən yeniləyim. Sabıncı rayon Zabrat Maçtağı yolunda Kanal Markətə və Avtoservisə yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənət torpağın çıxarışıdır. Kommunal və kombi xətləri çəkilib. Yolu asfaltdır. Ətraf tam yaşayışdır. Mərkəzi yola yaxın məsafədə yerləşir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrəyə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.